Salam dəyərli tələbələr, bugünkü mövzumuz deviant davranış və psixi sağlamlıq problemidir. Gördüyünüz kimi planımızda 3 yarım başlıq var. Deviant davranış problemi, deviant davranışın formaları, 2 suisid anlayışı, formaları və səbəbləri, 3 deviant davranışın profilaktikasıdır. Əvvəlcə gəlin birinci sualımıza baxaq. Deviant davranış problemi, deviant davranışın əsas formaları. Bildiyimiz kimi ailənin, şəxsiyyətin və eyni zamanda cəmiyyətin qarşılıqlı təsirinin qloballaşma tələblərinə uyğunlaşması prosesində qarşıya çıxan bir sıra yeniliklərlə yanaşı, eyni zamanda ən qabarıq neqativ hallar da özünü büruzə verir. Hansı ki, bu neqativ hallara şəxsiyyətlərarası münasibətlərin deformasiyası, dəyərlər sisteminin pozulması, yaşlı nəsil ilə gənc nəsil arasında bağların qırılması təhlükəsini qeyd edə bilərik ki, hansı ki, belə təhlükələrin qarşısının vaxtında alınmaması deviant davranışın yaranmasına gətirib çıxarır. Deviant bildiyimiz kimi latın sözü olub, mənası kənara çıxma deməkdir. Deviant davranışın bir sıra əsas formaları vardır, hansı ki, bunlara neqativ deviasiyalar da deyilir. Məsələn, asosial davranışlar, bura cəmiyyətin dəyərlərinə, qayda-qanunlara zidd hərəkətləri qeyd edə bilərik. Sonra delikvent davranış forması, xırda hüquqa zidd davranışlar, yüngül xuliqanlıq hərəkətləri, dava-dalaşa meyillik və s. aid etmək olar. Autoaqressiv, bura suisid, özünü cəzalandırma və s. qeyd edə bilərik. Adekvit davranışa alkoqolizm və narkomaniyaya meyillik və s. aid etmək olar. Əxlaqsız hərəkətlərə seksual deviasiya və s. qeyd edə bilərik. Bəzən isə qəbul olunmuş normalardan kənara çıxma cəmiyyət üçün çox faydalı ola bilər. Hansı ki, bunlara da pozitiv deviasiyalar deyilir. Məsələn, pozitiv deviasiyalara misal olaraq asketizmi göstərə bilərik ki, asketizm Yunan sözü olub, məşq mənasında ifadə olunur. Psixoloji müdafiə mexanizminin həddən artıq inkişaf etməsidir. Sonra dahilikdir, igidlikdir, müqəddəslikdir, novatorluqdur, talantdır və s. Bunlar hamısı pozitiv deviasiyalara misal ola bilər. Bildiyimiz kimi insanın hər bir davranışının arxasında dəyərlər sistemi, mədəniyyət, ailə, motivlər və digər faktorlar dayanır. İnsan davranışlarını biz ayrı-ayrı deyil də kompleks şəkildə qəbul etməyə daha çox üstünlük veririk və bu davranışları cəmiyyətin normaları hesab etdiyi modellərlə, yəni qəbul olunmuş standartlarla müqayisə edərək şəxsiyyəti qiymətləndiririk. Yəni, ya ona dəyər veririk, hörmət göstəririk, ya onu sıradan biri hesab edib ona nifrət edirik və s. Cəmiyyətin qəbul etdiyi davranış modellərinin demək olar ki, əksəriyyəti bir-birinə çox oxşayır və onları qruplaşdırmaq elə də çətin deyildir. Çünki eyni mədəniyyətə, eyni bir dəyərlərə, eyni etnik xüsusiyyətlərə aid insanların davranış tərzləri bir-birinə oxşardır. Hamı tərəfindən qəbul olunmuş modellər heç bir təəccüb doğurmur. Lakin deviant davranış modelləri qəbul olunma çərçivəsindən çıxdığına görə təbii ki, özünə qarşı böyük bir maraq, böyük bir təəccüb və diqqət doğurmuş olur. Deviant davranışı biz pozitiv və neqativ deviasiyalara ayıra bilərik ki, hansı ki, pozitiv deviant davranış modellərinə neqativlərə nisbətən real həyatda çox az rast gəlinir. Ümumilikdə isə deviant davranış modellərinin 3 qrupunu qeyd edə bilərik. Şəxsiyyət yönümlü model, situativ model və bir də mühitə uyğun model. Əvvəlcə gəlin şəxsiyyət yönümlü modelə baxaq. Şəxsiyyət yönümlü model şəxsiyyətin fərdi psixoloji xüsusiyyətlərinə uyğun olaraq təzahür edir. Hansı ki, burada şəxsiyyətin özünü ifadə tərzi daha çox öndə dayanır. Məsələn, qürurlu insan bu pozitiv modelə, tüfeyli insan bu neqativ modelə misal ola bilər. Digər bir model situativ modeldir ki, situativ modelinin yaranması üçün xüsusi bir şəraitin olması zəruridir. Məsələn, hər hansı bir içkili məclislərin, partilərin, idman yarışlarının və s. Digər üçüncü model mühitə uyğun yönümlü modeldir ki, mühitə uyğun deviasiya modellərinin formalaşmasında təbii ki, insanın formalaşdığı mühitin rolu önəmlidir. Amma bizə məlumdur ki, şəxsiyyətin formalaşmasında ətraf mühitdən başqa ailə, təhsil, özünü tərbiyə və digər faktorların da önəmli bir rolu vardır. Lakin mühitə uyğun modeldə mütləq şəkildə insanın böyüyüb boya başa çatdığı mühitin olması çox zəruridir. Çünki biz bilirik ki, insan öz mühitinin tələblərindən yan keçə bilmir və buradakı bütün kənara çıxma hallarını özündə cəmləşdirir. Deviant davranışın modellərinin yaranma səbəbləri də vardır. Bunları yaranma mexanizmini bu cür qeyd edə bilərik. Ziddiyyət, psixoloji gərginlik, psixoloji şok, stres, konflikt və bir də deviant davranış.
Deviant davranışın formalaşma mərhələləri necədir? Birinci, deviant davranışın simptomlarının əmələ gəlməsidir. Daha sonra bir sıra sosial tələblərə, məsələn, ailənin, məktəbin və sairənin qoyduğu tələblərə məhəl qoymamaq, onları inkar etmək, onlara riayət edilməməsi. Üçüncü, ictimai normalar, qaydalar və tələblərdən getdikcə daha da kənara çıxma və ilkin deviant hərəkətlərin müşahidə olunması. Üçüncü, deviant hərəkətlərin davamlı hal alması, neqativ həyat tərzi sürən qruplara qoşulma. Digəri isə ictimaiyyətin tələblərinə qətiyyən cavab verməyən, daha təhlükəli və davamlı deviant davranışın formalaşmasıdır. Sosial deviasiyaların bir çox tipləri, növləri və formaları mövcuddur. Biz onlardan aşağıdakı neqativ deviasiya formalarını xüsusilə qeyd edə bilərik. Addikvit, destruktiv, delinkvit və autoaqressiv deviasiyalar. Əvvəlcə gəlin addikvit deviasiyaya baxaq. Addikvit bilirik ki, ingilis sözü olub, mənası zərərli vərdiş, meyil deməkdir. Bu davranış tərzində insan müxtəlif vasitələrin, məsələn, farmakoloji və qeyri-farmakoloji vasitələrdən istifadə edərək öz real psixi vəziyyətindən qaçmağa çalışır. Addikvit davranışa nələr aid edilə bilər? Alkoqol və nikotin qəbulu, narkotik maddələr daxil olmaqla insanın psixi vəziyyətini dəyişdirən müxtəlif maddələrdən, yəni dərmanlardan, toksik vasitələrdən istifadə, daha sonra kompüter oyunlarına daxil olmaqla müxtəlif qumar oyunlarında iştirak etmə, yeməyə hərislik və ya ac qalma, televiziyaya daha çox bağlılıq, aşağı ritm tezlikli musiqiləri dinlənməsi, sektantlıq, fanatlıq, öz psixikası manipulyasiya və s. göstərə bilərik. Digər neqativ deviasiya formalarından biri destruktiv davranışdır ki, latın ilə tərcümədə mənası dağıdıcı deməkdir. Hansı ki, bu davranış tərzi dağıdıcı olmaqla hər hansı bir şeyin, məsələn, dostluğun, razılaşmanın, sakitliyin, əhval-ruhiyyənin və s. pozulmasıdır. Destruktiv davranış insanın həm özünə, həm başqalarına, həm heyvanlara, həm təbiətə münasibətdə dalaşqanlıq, dözümsüzlük, inadkarlıq, kobudluq, qorxu, panika şəklində təzahür etmiş olur. Digər deviant davranış formalarından biri delikvent davranışdır. Hansı ki, delikvent bildiyimiz kimi latın sözü olub, qanunsuz hərəkət deməkdir. Yəni, bu davranış tərzi qanuna zidd hərəkətlərdir ki, hansı ki, ayrı-ayrı insanlar həm də bütünlükdə cəmiyyətə böyük ziyan vura bilər. Autoaqressiv davranış nədir? Autoaqressiya bildiyimiz kimi insanın özünə qarşı fiziki və ya psixi zədələr yetirməsidir. Autoaqressiyanın formaları da vardır. Bura suisid, yemək asılılığı, özünə qapanma, idmanın ekstremal növləri ilə məşğul olma, nəyəsə qarşı fanatlaşma, kimyəvi maddələrdən asılılıq və s. qeyd edə bilərik. Autoaqressiyanın bütün formalarını birləşdirən əsas məqam isə insanın özünə zərər yetirməsidir ki, onun da ən ifrat forması suisiddir. Yəni, suisid anlayışına baxaq, onun formaları və səbəbləri nələrdir? Suisid bildiyimiz kimi latın sözü olub, özünü öldürmək, özünü qəsd etmək deməkdir. Yəni, məqsədyönlü və şuurlu şəkildə insanın öz həyatına son qoymasıdır. Suisid riskini təyin etmək üçün müxtəlif psixodiaqnostik metodlardan istifadə edilir. Suisidin əsas səbəbləri nədir? Yəni, yaranma səbəbləri müxtəlif şəkildə ola bilər. Birinci, psixiatrik səbəblərdən yarana bilər. Məsələn, bura narkotik və alkoqoldan asılılıq, depressiya, şizofreniyanı qeyd edə bilərik. Daha sonra sosial səbəblərdən, məsələn, egoistik etmək, özünü öldürməklə ətrafdakıları cəzalandırmaq, altruistik, yəni sosial motivlər naminə özünü qurban vermək, dini ola bilər, siyasi ola bilər, hərbi səbəblər ola bilər. Daha sonra sosial statusun qorunması, yəni hər hansı bir təhlükəli təsirlərdən şərəf və ləyaqəti qorumaq naminə özünə qəsd etmək, anomik ola bilər, yəni sosial və iqtisadi böhranların səbəb olduğu intiharlar ola bilər və s. Psixoloji səbəblər nədir? Məsələn, şəxsi həyatının dözülməz olması, zorakılığa məruz qalma, yaşam eşqinin itməsi, hər hansı bir yaxın adamını itirməsi, gələcəyə ümidsiz yanaşma, karyeradakı hər hansı bir uğursuzluqlar və s. Digəri bioloji və genetik səbəblərdir. Yəni, beyində serotonin hormonunun azalması, nəsildə intihara meyillik adətinin olması və s. Fiziki səbəblər nədir? Bir sıra fiziki xəstəliklər, məsələn, xərçəngdir, immun çatışma, vərəmdir və s. hansı ki, bu xəstəyə yoluxan insanlar artıq özlərinə suisid etmək haqqında düşünürlər. Ən populyar olan intihar üsulları hansılardır? Özünü suda boğmaq, özünü asmaq,
Artıq dərman qəbul etməklə özünü zəhərləmək, kislota içmək, qazı açıq qoyub özünü zəhərləmək, özünü yandırmaq, özünü odlu silahla qətlə yetirmək, nəqliyyat vasitələrinin özünün altına atmaq, özünü yüksək gərginliklə öldürmək və s. Bəs intihara meyilli insanların davranışını necə bilmək olar? Bunlara nələr aiddir? Birinci, ünsiyyətdən təcrid olunmaq, özünə qapanma kimi hallar müşahidə olunur bu cür insanlarda. Tənhalığa meylənirlər, ictimai hadisələrə maraqları azalır, kədərli və üzüntülü görünürlər, geyimlərində sərqəyə fikir vermirlər, vida xarakterli sözlərdən son vaxtlar çox istifadə edirlər, sevdiyi əşyaları kiməsə hədiyyə edirlər. Bəs intiharın qarşısını necə almaq olar? Burada hansı profilaktik tədbirlər tövsiyə olunur? Birinci, intihar riskinin vaxtında aşkarlanması və buna səbəb ola biləcək faktorlar aradan qaldırılmalıdır. Daha sonra iradi keyfiyyətlər lazımi səviyyədə formalaşdırılmalıdır. Gələcək perspektivlərə inam artırılmalıdır. Yaşamaq məsuliyyətini onlara dərk olunmalıdır. İctimai işlərə marağın artırılması, özünü reallaşdırma və özünü aktuallaşdırma bacarığının formalaşdırılması, bir də optimist düşünmə vərdişinin yaradılmasıdır. Keçirik növbəti sualımıza, deviant davranışın psixoprofilaktikası. Bildiyimiz kimi deviant davranışın tənzimlənməsi bir sıra sosial institutlar vasitəsilə həyata keçirilir, hansı ki, burada hüquqi sanksiyalar, pedaqoji təsir, psixoloji kömək, tibbi müdaxilə və s. qeyd edə bilərik. Davranış pozuntularının çox mürəkkəb xarakteri onların profilaktikası üçün ictimai təsirlərin mükəmməl sisteminin yaradılmasını təbii ki, tələb edir. Psixoloji pedaqoji dəstək bu sistemin mərhələlərindən biri olmaqla sistemdə əlaqələndirici rolu daşıyır və humanizm meyilliyi ilə fərqlənir. Ona görə də bu institutlar içərisində psixoloji pedaqoji dəstəyə daha çox üstünlük verilir. Hansı ki, psixoloji pedaqoji dəstək iki istiqamətdə əhatə edir. Prevensiya, xəbərdarlıq, intervensiya isə korreksiya və reabilitasiyadır. Profilaktik işlərin uğurlu olması üçün təbii ki, onların ardıcıllığı, diferensiallığı, kompleksliyi çox vacibdir. Deviant davranış hallarının aradan qaldırılmasında psixokorreksiya, psixoterapiyadan geniş istifadə olunur. Psixoterapiya metodları arasında ən çox istifadə edilən isə krizis terapiya və bir də aksiopsixoterapiyadır. Nəzərə alsaq ki, hər kəsin həyatında müxtəlif səviyyə bir sıra dəyişikliklər baş verir. Deməli, hər kəsin həyatında da krizis halının yaşanması da qaçılmazdır. Bu səbəbdən də krizis psixoterapiyanın tətbiq dairəsi daha genişdir. Krizis psixoterapiyanın daha çox tətbiq olunduğu sahəyə ailə problemləri ilə bağlı yaranmış krizisləri, müxtəlif səviyyəli sosial-psixoloji dezadaptasiyaları, suisidal riskləri misal göstərmək olar. Təbii ki, krizis psixoterapiyanı başlamazdan öncə problemi tam aydınlaşdırmaq lazımdır. Psixodiaqnostik metodlardan istifadə düzgün şəkildə diaqnoz qoyulmalıdır və daha sonra isə artıq pasiyentin fərdi psixoloji xüsusiyyətləri nəzərə alınmaqla terapiyanı həyata keçirmək lazımdır. Suisidal krizis yaşayan pasiyentlərə psixoterapiyanın tətbiqi sahəsində bir sıra motivasiya səviyyələri də mütləq şəkildə nəzərə alınmalıdır. Bu motivasiya səviyyələri hansılardır? Birinci, konstruktiv səviyyədir, hansı ki, krizis halının qarşısının alınması ilə bağlı pozitiv köklənmə bura aid edilir. İkinci, simptomatik səviyyədir, yalnız əsas krizis əlamətlərinin aradan qaldırılması ilə bağlı köklənmə. Üçüncü, manipulyativ səviyyədir. Burada psixoterapevtin təsirindən istifadə etməklə konflikt iştirakçılarının münasibətini özünə qarşı pozitiv istiqamətdə dəyişə bilməkdir. Dördüncü isə demobilizədir. Bildiyimiz kimi D fransız sözü olub təxirə salınma, imtina etmək deməkdir. Yəni, psixoterapevtik təsirlərdən imtina ilə bağlı köklənməni bura aid edə bilərik. Krizis psixoterapiyanın eyni zamanda bir sıra prinsip və vəzifələri də vardır. Birinci, operativ vəzifəni qeyd edə bilər ki, hansı ki, operativ müdaxilənin vacibliyi problemin kritik və həyati əhəmiyyət kəsb etmə səviyyəsi düz mütənasiblik təşkil edir. Operativ xarakterli psixoterapiyanın əsas məqsədi isə pasiyentə empatik dəstək nümayiş etdirməklə təsirli şəkildə problemin müəyyən qədər yüngülləşdirilməsinə səbəb olacaq müdaxilə etməkdir. İkinci əsas prinsip nədir? Suisidlə bağlı düşüncələrin, həyəcanların yaranmasına səbəb ola biləcək faktorların aşkarlanması ilə əlaqədar köklənmədir. Hansı ki, bu proses zamanı suisid riskinin yaşanmasına səbəb ola biləcək faktorları aşkarlayaraq onların aradan qaldırılması istiqamətində psixoterapevtik təsirlər edilir.
Üçüncü vəzifə əsas prinsip nədir? Pasient üçün aktual olan şəxsiyyətlərarası konfliktlərin həllinə yardım edəcək treninqləri təşkil etməklə sosial-psixoloji adaptasiya səviyyəsinin artırılmasına yardım göstərməkdir. Krizis psixoterapiyanın eyni zamanda mərhələləri də vardır. Hansı ki, krizis zamanı psixoloji dəstəyin göstərilməsi, krizisin aradan qaldırılmasına yardım edəcək müdaxilə, normal həyati proseslərə adaptasiya səviyyəsinin artırılmasına və baş verə biləcək hər hansı bir konfliktlərin həllinə yardım edəcək psixoterapevtik yardımın edilməsidir. Bundan əlavə krizis psixoterapiyanın fərdi proqramı da mövcuddur. Hansı ki, bura biz nələrə aid edə bilərik? Terapevtik kontaktın yaradılması, suisid riski yaradan gərginliyin aşkara çıxarılması, şəxsi müdafiəyə xidmət edəcək adaptasiya variantlarının mobilizasiyası və bir də psixoterapevtik müqavilənin bağlanmasıdır. Krizis psixoterapiya həm fərdi, həm ailə, həm də qrup formasında həyata keçirilir. Fərdi psixoterapiya zamanı müxtəlif üsullardan istifadə edilə bilər, lakin əsas üsul ondan ibarətdir ki, pasiyenti kifayət qədər danışdıraraq ürəyinin boşaldılmasına nail olmaqdır. Heç bir halda onun sözünü kəsərək danışmasına maneə yaradan hala yol vermək olmaz və hətta lazım olduqda belə psixoterapiya üçün müəyyənləşdirilmiş adəti məsələn 50 dəqiqə vaxt ayrılıbsa, onun müddətini biz artıra da bilərik. Yəni pasiyentin yorulduğu və psixoterapiyanı qəbul etmədiyi səbri çatdığına vaxta qədər biz bunu dəyişə bilərik. Orta hesabla görüşlər adətən 4-5 dəfə davam edir. Təbii ki, zərurətdən asılı olaraq bu görüşlər arta və ya prosesin uğurundan asılı olaraq bu görüşlər azala da bilər. Psixoterapiyanın gedişatından və pasiyentin müsbət təsirləri qavrama səviyyəsindən asılı olaraq ona psixoterapiya xarakterli hətta ev tapşırıqları da belə vermək olar. Krizis hallarının aradan qaldırılması məqsədi ilə eyni zamanda aksiyopsixoterapiyadan da istifadə olunur. Mövzumuz bu qədər. Diqqətiniz üçün təşəkkürlər.